Əhalinin hədəfə alması barədə daha ətraflı hərbi ekspert Şair Ramaldanov danışacaq. Hər vaxtınız xeyir Şair müəllim. Salam. Şair müəllim, 44 günlük vətən müharibəsi dövründə Azərbaycanın mülki əhalisinə qarşı Ermənistan... Ermənilər bir daha öz üzünü göstərdilər. Yəni, ataraq məhz mülki yaşayış məntəqələrə, şəhərlərə gecə gündüz ateşlə mülki insanları, yəni çox uzaq olan belə deyək, müharibə xəttindən döyüşlər yönlü idi. Biri var ki, sadəcə mərmidir. Bir də görürsünüz ki, hardasa gedib düşür və təlafat olur. Biri də var ki, ancaq artıq xalq o xalq deyil, cəmiyyət o cəmiyyət deyil, Azərbaycan da o Azərbaycan deyil. Ona görə də Azərbaycan apardığı müharibə legitim müharibə idi. Azərbaycanın apardığı müharibə zamanı heç bir mülki obyektə və yaxud mülki yaşayış məntəqəyə ateş açılmayıb. Hətta mən sizə deyim ki, Xankəndinin ətrafında ateş mövqeyləri məhz kəndinə, yəni mülki yaşayış yerlərə düşsün. Ancaq ki, Azərbaycanın müasir silaha malik olması və profesionallığı sərrast atışla, dəqiq atışla, məhz həmən o atış mövqeylərdə olan smerç raketləri biz. İndi bu saat biz azad edilmiş torpaqlarda görülən vandalizm artdı. Bunlardan Xocalını törədən nətədirlər, bu cür bizim ərazilərimizi bu formaya salan dağdan belə deyək ki, ermənidən nə gözləmək olar ki? Yəni, ermənilər sadəcə bu müharibədə hüddə gördü ki, əgər ikili standartlarla yanaşsa bütün məsələlərə və erməni kimi dələnçi ki, qəbul edilən qətnamənin yerinə yetirilməsini belə deyək, tələb etsəydi və yerinə yetirsəydilər, bugün biz bundan üz-üzəcə qalmazdıq. Ona görə mən düşünürəm ki, ermənilər bizim şəhərlərə ateş açıblar, əlbəttə bizim insanlar arasında ölənlər olub, Allah rəhmət eləsin. Ancaq ki, bir daha bu düşünürəm ki, beynəlxalq aləm və buna müəyyən bir şəkildə cavabdehlik daşıyır. Çünki onların bax bu yanaşması, düzgün yanaşmaması, ikilik standartlar haqqın tərəfində olmaması, özləri qəbul edən qərarların qəbul edilməməsi bugün dələnçi erməni vəhşiliklə rastlaşırıq. Sabah ola bilsin, başqa bir şey olsun. Ona görə də düşünürəm ki, burada daha geniş bu məsələyə baxmaq lazımdır. Və erməni nətər var, erməni hələ də qalacaq. Ona görə də bunu da biz unutmamalıyıq. Şair müəllim, ümumiyyətlə sizin fikrinizcə 44 günlük vətən müharibəsi Azərbaycan ordusunun hansı keyfiyyətlərini üzə çıxardı? Bilirsiniz, Azərbaycan ordusu daim gecə gündüz məhz bu müharibəyə hazırlaşır. Nəinki Azərbaycan ordusu? Məhz Qarabağın azad edilməsi ilə yaşayırdır və Azərbaycan ordusu da məhz Dağlıq Qarabağın azad edilməsi onları ordunun öhdəsinə düşəcəyi heç vaxtı nəfərdiyələr şübhə etmirdi. Bütün məsələlər, bütün gediş məhz bu istiqamətdə gedirdi. Ona görə Azərbaycan ordusu gecə gündüz öz profesionallığı artıraraq məhz müharibəyə hazırlaşırdı. Məhz müasir müharibəyə hazırlaşırdı. Çünki biz bilirdik ki, bizim zamanımız çox deyil, zamanımız azdır. Və ona görə də bu zamana biz gərək yetişməli idik. Və bu zaman içində biz mən deyərdim ki, qəhrəmanlıq, mən deyərdim ki, Naziri General Polkovnik Zakir Həsənov Müdafiə Nazirləri birinci dəfə deyil görüşürlər, bu mütəmadi olaraq görüşdü. Onlar da bilirsiniz ki, Azərbaycanın məhz Füzulidə orada əlbəttə bizim qardaş dost Türkiyənin Cumhurbaşqanı məhz Tayyip Erdoğan da gəlişi və onunla o Müdafiə Nazirinin də gəlişi
Bu iki dost kardeş müdafiə naziri neden danışa bilərlər? Bunlar ancaq dostluqdan danışa bilərlər. Və əlbəttə bilirsiniz ki, Şuşa bəyannaməsi var. Bizim bütün hüquqi baza tam şəkildə tərtib olunub ki, Türkiyənin silahlı qüvvələri lazım olsa Azərbaycan marağında, Azərbaycanın silahlı qüvvələri Türkiyənin marağında belə deyək, fəaliyyət göstərə bilsinlər. Tapşırıqları yerinə yetirilsinlər. Bununla bərabər bilirsiniz ki, bəzi təlimlər artıq start verilib və keçirilib. Ona görə də düşünürəm ki, iki müdafiə naziri bir daha bu münasibətləri daha da yaxınlaşdırmaq, planları bir daha arasında olan münasibətlər və söhbətlər bu istiqamətdə ola bilər. Şair müəllim, məhz bu regionda sülhün qorunması nəticələr məqsədi daşıyır. Ətraflı cavablarınıza görə təşəkkür edirəm Şair müəllim. Çox sağ olun. Buyurun, sağ olun. Həmsöhbətim hərbi ekspert Şair Yamaldanov idi. CBC FM-i dinləməyə davam edin, sağlıqlı qalın.